Ermənistan 30 il ərzində səhv yolla gedərək işğal faktına görə Azərbaycanlı əməkdaşlıqdan, regional layihələrdən məhrum olub və bununla da inkişafdan geri qalıb. Bundan sonra da zaman itirmək Ermənistan üçün növbəti faciələrinin müqəddiməsi ola bilər. Erməni siyasətçilərin əksəriyyətində revanşist meyllər var və bu meyllər onları həqiqətən də uçuruma aparır. Elə Zəngəzur dəhlizi və bu dəhlizin bölgədə unikal əməkdaşlıq formatı Ermənistan üçün də son bir şansdır. Ancaq Ermənistan bu son şansı qiymətləndirmir. Bu dəhliz sadəcə Azərbaycanın deyil, həm də Ermənistanın maraqlarına cavab verir. Və cənab prezident bunun bu şəkildə satdırılmasına ona görə ehtiyac duyurdu ki, onun özünün de vurguladığı kimi Ermənistan iqtisadi baxımdan da, hərbi baxımdan da, siyasi baxımdan da asılı ölkədir. Və təkcə bir gücdən asılı deyil. Qərbdə də asılı olduğu dövlətlər var. Başqa dövlətlər də var regionda, məsələn, dostdur İran dövləti Ermənistan üçün. Yəni, bu reallıqlar var. Ona görə də cənab prezident vurguladı ki, bu dəhliz Ermənistanı həm də dost İran və Rusiya ilə birləşdirici. Yəni, bilinsin ki, burada sadəcə qazanan Azərbaycan deyil, həm də Ermənistandır. Amma bilirsiniz ki, bu cəmiyyət o qədər xəstələnib ki, o cəmiyyətin sağalmasına, belə deyək, COVID-lə mübarizdə olduğu kimi beynəlxalq dəstək lazımdır həm də. Və oradakı o revanşist, belə deyək, çağırışlar ona xəbər verir ki, bunlar hələ nəticə çıxara bilməyiblər. Və ona görə də cənab prezident bu məsələni vurguladı və digər tərəfdə var. Digər tərəfdə bilirsiniz bu nədir? Bu, Rusiya prezidenti Putin'in də bildirdiyi kimi savaş və savaş nəticəsində Ermənistan üçün fəlakətin baş verməsidir. Və ona görə də fikirləşirəm ki, mən məhz cənab prezidentin bu çağırışına dünyanın siyasi elitası adekvat reaksiya verəcək. Hər halda onlar indiyə qədər Ermənistanın maraqlarından çıxış etmiş dövlətlərdir, əksəriyyətdir. Və bunun Ermənistanın özünün gələcəkdə düşdüyü dalandan çıxarılmasında böyük rolu olacağını da deyəcəklər. Necə ki, cənab prezident vurguladı ki, nəqliyyat dalanında olan heç bir dövlətə heç kim yatırım qoymaq istəmir. Hətta siz fikir verin, erməni diasporu milyardlarla dollarlıq varzata sahibdirlər. Onlar özləri bilə ora yatırım qoymurlar, investisiya qoymurlar. Onda digərlər necə qoya bilərlər? Yəni, bu reallıqlar onlara başa salınacaq. Özünüz də bilirsiniz ki, oradakı hakimiyyət, rəsmi rəvan həm də erməni diasporunun təsir altındadır. Yəni, bu həm də ona görə deyilirdi ki, erməni diasporuna da başa salınsın ki, bu dəhlizin açılması məhz onların soydaşlarının maraqlarına da cavab verir. Mən fikirləşirəm ki, bir sözlə, seçkilərdən sonra bu yöndə daha iri addımların atılacağını görəcəyik.